Bayaqdan dinləmirsən, düzgün deyil. Deməli gənclər, salam. Bugün öz aramızda Asus'un TUFU adlandırdığımız təzə bir modelini unboxing edəcək. Əslində TUFU deyil, TUFU. Asus'u nədə dəqiq bilmirəm, amma ki, yenə də ben. Deməli, Kontaktom'dan almışıq həmin komputeri. Biraz araşdırdıq. Haradasa bizə lazım idi 1000 manat, 1500 manat arası bir komputer lazım idi və elə olsun ki, istədik ki, bizim qrafik işlərimizi görsün və render alanda və yaxud da bu qrafik işlərlə məşğul olanda bizi çox incitməyən bir proqrama, bir komputer axtarırdıq, belə deyək. Axır ki, Kontaktom'dan tapdıq axırda. Bir çox marka, bir çox mağazinləri araşdırdıq və bizə lazım idi ki, kredit kartını ala bilək, belə deyək. Aldıq Asus'un TUF 505 DIY modelini aldıq. Bu model əslində əvvəllər bayaq realize elədik ki, əvvəllər əslində 505 modelini buraxıblar, sonra problem olub, sonra DIY modelini buraxıblar. O üçün bəzi üstündə dizayn dəyişiklikləri də olub, amma ki, modelin həqiqətən işləri sırf sizin qrafik işlərinizi, dizayn işlərinizi və hətta belə deyərdim ki, video işlərinizi də görməkdə sizə çox əlverişli olan kompüterlərdən biridir. Bu kompüter 1399 manat 99 qəpiyə başa gəlir. Aşağıda linkini qoyacağam, girib baxa bilərsiniz Kontaktom səhifəsində. Asus'un, belə deyək, gamerlər üçün buraxdığı orta sinif modellərdən biridir və indi mən sizə deyim, birinci ümumi onun xüsusiyyətləri nədən ibarətdir. İlk növbədə ekranını deyim, ekranı 15.6 inçdir, normal adi 15.6 inç ekran boylarındadır. Sadəcə qıraqlarında biraz video karta görə, altında ventilyasiyasına görə biraz genişlikləri olduğuna görə digər 15.6 inçlərdən biraz buna görə fərqlənir, böyüklüyünə görə. Çəkisi ağır deyil, 2.6 kg çəkisi var, yəni normal bir şəkildə sumkanıza qoyub daşıya bilərsiniz. Böyüklüyü də normal sumkaya girəcək boylarda olan komputerlərdən biridir. Qıraqlarında xüsusi dizaynları var. İndi unbox eləyəndə görəcəksiniz. Bu video sadəcə unboxdan ibarətdir və xüsusi kiçik detallar deyəcəm. RAM-ı 8 GB DDR4 RAM-ı var. Komputerin əsas bizə lazım olanlardan biri, proqramlarımızın donmasın deyə. Prosessoru AMD Ryzen 5-dir. 2.5-3.7 arası dəyişə bilir. Yəni 3.7-yə qalxır, nə vaxt ki lazım olanda turbo boost zamanı və bu modelin ekranı xüsusi dizaynlarda istifadə eləmək üçün təchiz olunub. Yəni necə? Bəzi kompüterlər var ki, onların ekranında dizaynı hazırlayırsınız və onu məsəl üçün dizayna telefonda və yaxud da başqa bir ekranda baxanda orada görürsünüz ki, rənglərdə dəyişimlər var. Ancaq bu kompüterdə o kimi dəyişiklikləri hiss eləməyəcəksiniz. Niyə? Çünki ekranı sırf bunun üçün hazırlanmış ekranlardan birindən ibarətdir. Klaviaturada xüsusi qırmızı işıqlarla işıqlandırılıb, gecə vaxtı daha yaxşı istifadə edə bilərsiniz deyə. Portlar falan bunlardan heç danışmıram. Unbox-da danışacağam onların hamısından. Kompüterin prosessorunu dedik və əsas məsələ olan bizə lazım olan video kartıdır. Video kartı AMD-nin external video kartından istifadə edir. External video kartı, yəni həm video kartın özünün ventilyasiyası var, həm də kompüterin öz ventilyasiyası var. Kompüter dediyim kimi gamerlər üçün nəzərə tutulduğuna görə, qızma prosesinə görə çox yaxşı optimizasiya olunub və qızmaq kimi bir problemi yaranmır. Ən azından aldığınız ilk 2 il, 3 il ərzində belə bir probleminiz yaranmayacaq. Sonradan onsuz da bu 2 il, 3 il işlədəndən sonra təbii ki, kompüteri dəyişmək istəyəcəksiniz. Bu təbiidir. Mənim kimi 5 il, 6 il kompüteri işlətmirsinizsə əgər. Video kartı AMD dediyim kimi Ryzen 5-dir və 4 GB həcmi var. Yəni qrafik işlərinizi görən zaman və renderlər zamanı bu sizin daha yaxşı köməyiniz olacaq və sürətli renderlər ala biləcəksiniz. Və yaddaşı da 512 GB SSD yaddaş gəlir üstündə. HDD yoxdur. Ancaq bu SSD-dən siz sisteminizi yazmaq üçün istifadə edə bilərsiniz və əgər əlavə yaddaş fayllarını saxlamaq istəyirsinizsə, o zaman hansısa bir xarici external HDD alıb, yəni hard disk alıb, onu özünüzdə fayllarını saxlamaq üçün bir depolama yeri kimi istifadə edə bilərsiniz. Niyə belə istifadə edirik? Niyə SSD-ni bölməyək? Əslində SSD-ni bölüb də işlədə bilərsiniz. Yəni normalda gələndə SSD üstündə bölünmüş formada gəlir və 3 aylıq Windows-dan gəlir. Ancaq biz kompüter gələn kimi onun Windows-unu format elədik və özümüzün Windows 10-unu yazdıq. Çünki 3
2-3 aydan sonra bunun lisenziyası bitəcək və gördüyümüz bütün işlər gərək təzədən format eləyib, proqramlar təzədən yazaq. Onun ən yaxşısı birbaşa format eləyib, öz versiyanıza kompüteri keçirib və birbaşa öz proqramlarınızı yazıb işləməyə başlamağınız daha yaxşı olardı 3 ay gözləməkdənsə. Və həmişə ən çox xoşuma gəlməyən hissə o aşağıda yazılır ki, yəni 86 gün qalıb, 85 gün qalıb. Yəni bunlar insanlarda, mənim kimi insanlarda qıcıq yaradır. Dediyim kimi HDD-ni əlavə alıb istifadə edə bilərsiniz, ancaq SSD-nin özünə də eləyə bilərsiniz. Sadəcə SSD-nin özündə ona görə eləmirik ki, yüksək tutum qabiliyyətinə malik SSD-lərin üzərinə sistemimizi yazıb, proqramlarımızı SSD-nin üstündən işlədəndə və kompüterin həm açılmasında, həm proqramların açılmasında, onların fayllarının tez save olunmasında, proqramdan çıxanda 1 saat gözləmirsiniz, proqram açanda 1 saat gözləmirsiniz, SSD çox sürətli formada bunu belə deyək, proses eləyir. Və SSD-lərin HDD-lərdən fərqi də ondan ibarətdir ki, buna da tez bir çıxış eləyim. HDD-lərin içində disk var və həmin disk fırlanır, yəni fiziki bir disk var içində. O disk fırlanması nəticəsində məlumatlar ötürülür. Ancaq SSD-nin tərkibində belə bir disk olmadığına görə adi məlumatlar, məsələn, flash kart kimi və yaxud da SSD disk kartlar kimi olur və məlumatlar tez bir şəkildə ötürülür. Bu SSD-lərin fərqli-fərqli formatları var, ancaq bunun içərisində gələn M4 formatıdır, yəni sürətli işləyən formatlardan biridir. Ən digər hissələrinə də unboxing eləyə baxaq. İlk növbədə gördüyünüz kimi bu formada qutuda gəlir. Asus'un TUF-u modeli. Qutunu açdığımızda isə bizi ilk növbədə qarşılayanlar təbii ki, ən yuxarıda kompüterin özüdür. Belə ağ bir qabda qoyublar ki, üstü cızılmasın. Kompüteri çıxartdıqdan sonra içəridə görürsünüz kağızlar var. Heç vaxtda oxumadığımız user manuallar var. Yəni, necə istifadə etmək lazımdır deyə olanlar və təbii ki, garanti kağızı var. Digər hissədə isə gördüyünüz kimi bateriyanı qoymağınız üçün, qoşmağınız üçün kabellərdir. Bu birisi hissədə isə bateriyanın özüdür, yəni charger-ın özüdür. Charger kompüterin bateriyası özlərinin dediyinə görə zaryadkasız 5 saata qədər dayana bilir. Notebooklarda, game notebooklarda 5 saata qədər zaryadkanın dayanması təbii ki, çox böyük bir şeydir. Ancaq təbii ki, onsuz da notebooklarda bildiyiniz kimi bateriyalar o qədər də sürətli olmur, yəni o qədər də dözümlü, uzun müddətli olmur. Bir müddətdən sonra təbii ki, bu zəif eləyəcək. Ancaq belə deyək, 5 saat kifayət qədər öz işlərinizi gedib görüb qayıdacaq dərəcədə yaxşı bir tutum zamanıdır belə deyək. Gərək kompüterin xırda-xırda özəlliklərinə. İlk növbədə portlarından danışmaq istəyirəm. Gördüyünüz kimi kompüterin sol tərəfində olan portları ilk növbədə gəlir power portu, yəni zaryadkaya qoymaq üçün olan hissə, yanında Ethernet hissəsi var və 3 dənə USB hissə, USB yeri var. Bu USB yerlərindən biri normal bizim işlətdiyimiz adi kompüterlərdə olan USB, biri isə USB 3-dür, yəni daha sürətli data köçürməyiniz üçün istifadə olunan USB portlarından biridir. Onun yanında isə mikrofon və qulaqcıq taxmaq üçün istifadə edəcəyiniz hissə var. Hər ikisi eynisi, eyni yerdədir. Bu təzə kompüterlərdə belə gəlir, yəni bu dəyişilməz bir qanundur. Ancaq bəzi zamanlarda məni kimi, məsələn, kompüterə səs yazan insanlar üçün bu biraz əlverişsizdir. Niyə? Çünki mikrofonu qoşuruq, səsi yazırıq həmin hissədə. Ancaq xəzənən səsi qulaq asmaq istəyəndə gərək mikrofonu çıxardaq və səsə ilə qulaq asaq. Çünki mikrofon taxılı olanda həmin yer həm də naushnik yeri olduğuna görə onu naushnik kimi tanıyır, qulaqcıq kimi tanıyır və səsi oradan vermək istəyir. Ona görə də səs gəlmir, səslər dayanır. Ancaq belə deyək ki, təzə yeni növ modernləşməyə getdiksə, hətta yəqin ki, birazdan telefonlarda olduğu kimi onlarda da bunu da ləğv eləyəcəklər, bilmirik hələ ki. Asus bu modelində qıraqlarında gördüyünüz kimi qırmızı xətlərlə özləri qoyublar və bu dediyim kimi 505 dizaynında yoxdur. 505 DIY sonradan gələn versiyasında bu hissəni qoyublar. Xüsusi bir gözəllik qatıb, belə deyək, xüsusi bir toxunuşdur. O, belə xırda şeylər həmişə bizi xoşbəxt edən şeylərdən biridir. Klaviaturada isə gördüyünüz kimi qırmızı qıraqlarında hissələr var və bu qırmızı hissələrin içində işıqlar yanır. Bu da axşamlar yazı yazan vaxtı bizim, belə deyək, köməyimizi çatır. Mən kimi arxadan belə klaviaturanın üstünə işıq qoysun, işıq düşsün deyə şeyləri düzəltmək məcburiyyətində qalmırsınız. Digər hissədən də kompüterin üstündən danışaq. Kompüterin üstündə gördüyünüz kimi 4 tərəfdən gələn xüsusi bir, belə deyək, kəsintilər var. Bu modern təzə maşınlarda da belə bir hissələr var. Yəni getdikcə onları daha da belə deyək, cazibədar göstərmək üçün istifadə elədikləri yöntəmlərdən biridir və ortada Asus'un loqosu yerləşir. Asus'un loqosunu eyni zamanda kompüterin qabaq hissəsində də yazıldığını görə bilirsiniz. Dediyim kimi 15.6 inçlik ekranın qıraqlardan olan hissələri, qalınlıqları azdır. Ancaq aşağı hissədə qalın bir boşluq var, qalın bir qara hissə var.
və orada öz loqolarını yerləşdiriblər. Notebookun səs sisteminə gəlsək, səs sistemini biz yoxladıq. Yəni, kifayət qədər güclü bir səs sistemi var və Asus-un öz səs sistemini istifadə ediblər. Hansısa başqa bir marka ilə, hansısa bir müqavilələrə yoxdur bildiyimizə görə özlərinin səs sistemindən istifadə olunub. Digər hissədə aşağıda gördüyünüz kimi burada turbo boostlardır və yaxud da kompüterin istifadə elədiyi external video kartın xüsusiyyətləri də aşağıda yazılıb və touchpad-dən danışaq. Touchpad-i xüsusi dizayn olunmuş. Game üçün olanlarda, təbii ki, gamerlərin çoxsu mouse-dan istifadə edirlər. Ümumiyyətlə, mouse-dan istifadə edəndə təkcə game-də yox, həm də qrafik işlərdə, dizayn işlərində və video edit işlərində. Mən touchpad-dən istifadə edən hələ ki görməmişəm, çünki biraz çətin olur mouse-dan, touchpad-lə işləmək. Ancaq mouse-la daha yaxşı, daha sürətli və daha rahat işlər görə bilirsiniz. Ancaq təbii ki, bu qrafik planşet qədər işlərimizi yaxşı görmür. Qrafik planşet barədə də gələcəkdə video çəkəcəm. Təbii ki, gözləyirik qrafik planşetin gəlməyini. Qrafik planşetlər belə deyək, sizdə dəftər üzərində necə yazı yazan zaman istifadə edirsinizsə, o zaman o onun kimi bir şeydir. Sadəcə qrafik planşetin üstündə öz qələmi var və həmin qələmlə yaza-yaza, məsələn, Photoshopda xüsusi seçimləri edən zaman və yaxud da hansısa bir portret çəkən zaman daha yaxşı nəticələr almağınız üçün istifadə edə bilərsiniz qrafik planşetləri də. Təbii ki, USB portundan qoşulur və işləyir. Touchpad-i 12.5 sm diaqonalındadır. Neçə inç olduğunu dəqiq bilmirəm. 2.5-ə bölsəz tapa bilərsiniz. Özünün səs sistemi dediyim kimi istifadə edirlər. Səs sistemi hardadır? Ən qabaqda olan hissəsində, klaviaturanın üst hissəsində və sağ və sol tərəfdən aşağı hissədən səslər çıxır. Bu da sizə sound system və yaradır və elə hissədir ki, elə bil, həmin səsin içindəsiniz. Bu, ən çox Dolby Atmos-da istifadə olunan səs sistemidir. Samsung-un təzə telefonlarında ən çox istifadə olunur və indiki sinemalarda, Cinema Plus-da deyəsən, bundan istifadə edirlər Dolby Atmos səs sistemindən. Yeni, belə deyək, yeni dövrün trendlərindən biridir Dolby Atmos səs sistemi. Samsung-un telefonlarında bunu bağlayıb açmaq olur. Bəzi proqramlar sırf bunun üçün qurulur hətta ki, Dolby Atmos-dan istifadə eləsin və səslər daha yaxşı gəlsin. Bu zaman səs həm danışdığınız hissədə, yuxarıda olan hissədən gəlir və həm də telefonun öz speakerindən deyək, həmin hissədən səs çıxır və onu istifadə edə bilirsiniz daha yaxşı, daha keyfiyyətli səs almaq üçün. Və bu formada dedik, Asus-un bu kompüteri necə istifadə edə bilərsiniz? Dediyim kimi, üstündə 3 aylıq Windows-dan gəlir. Dediyim kimi, Windows-u 3 aylıq bir Windows-dan üstündə gəlir. Əgər siz də format eləyib Windows-unuzu yeniləmək və öz proqramlarınızı onun üstündə bir dəfəli artıq yazıb işinizi görməyə başlamaq istəyirsinizsə, onda bundan sonra gələcək, yəqin ki, 2-3 gün sonra gələcək video. Bundan sonra gələcək videoya baxıb necə format eləmək lazımdır, onu da öyrənə bilərsiniz. Normal digər kompüterlərdə elə dediyiniz format kimi işləmir, çünki ilk dəfə format eləyəcəksiniz və bunun formatı tanıma sistemi başqa bir sistemlə işləyir. Biz biraz araşdırdıq və tapdıq, format elədik. Biraz vaxtımızı alsa da ancaq elədik. Bu qədər idi. Əgər kompüter barədə sizin üçün nəsə maraqlı suallar varsa aşağıda yaza bilərsiniz. Əgər almaq istəyirsiniz, aşağıda linki tapa bilərsiniz. İzlədiyiniz üçün çox sağ olun. Ümumiyyətim üçün yararlı oldu. Gələcək videomuzda görüşərik.